Verilişin baş sponsoru Hukuk Müdafiye Bürosu. Hukukları pozulan, hukuklarını bərpa etmək istəyən vətəndaşlar, artıq sizin ümid ünvanınız var. Hukuk Müdafiye Bürosu. Bütün hukuku problemlerinizi bu ünvanda həll edə bilərsiniz. Hukuku müstəvidə yaranmış bütün ziddiyyətli problemleri Hukuk Müdafiye Bürosunun peşəkar vəkil və hukukşünasları həll edə bilər. Sizin müraciətlər tam məxfi saxlanılacaq. Operativliyi qorumaq üçün ən qısa zamanda bütün sənədləriniz, hətta arxiv sənədləriniz belə toplanılacaq. Ən əsası sizin cibinizə uyğun olaraq Hüquq Müdafiə Bürosu xidmət haqqını minimum həddə çatdırıb. Siz problemlərinizin hüquqi həllini ən qısa zamanda vaxtınıza qənaət edərək tapacaqsınız. Düşdüyünüz çətin məsələlərdə, məsələn, mülki işlərdə, cinayət işlərində, inzibati məsələlərdə, həmçinin iqtisadi mübahisələrdə qanun çərçivəsində Hüquq Müdafiə Bürosunda bütün bu məsələlər həll olunacaq. Sizin hüquqi işlərinizi peşəkar vəkil və hüquqşünaslar həll edəcəklər. Televiziya tamaşaçıları, çıxış yolunun daimi izləyiciləri, bugün sizinlə çox gözəl bir gündə görüşürük. Bugün bizim Azərbaycanlıların da 9 may qələbə günü həqiqətən şanlı bir tariximizdir. Çünki Böyük Vətən Müharibəsində məhz o qanlı qadalı 5 ildə 1941-ci ildə 1945-ci ilə qədər olan dönəmdə neçə-neçə Azərbaycan oğulları o vaxt Sovetlər Birliyinə bütövlükdə vətənimiz deyilirdi. Bax, vətənimiz yolunda canından, qanından keçdi. Və mən studiyamıza daxil olanda bir insanla görüşdüm, hər biriniz gördünüz. Bu insan həmən illərin canlı əfsanəsidir. Şərəf verib bugün təkcə bizim proqramımıza yox. Məşi müəllim bugün bütövlükdə Lider televiziyasına şərəf verib bizim studiyamıza qonaq gəlib. Xoş gəlib, səfa gətirib. Dəyərli insan, canlı əfsanə. Və mən bugün, bilirsiniz, bir də nə ilə fəxr edirəm? Bu insan dediyimiz kimi Böyük Vətən müharibəsində qanlı qadalı yollardan keçib, bəli. Amma onun yanında əyləşənlər kimlərdir? Onlar da Qarabağ döyüşlərinin döyüşçüləridir. Mən məmuniyyətlə bizim polkovnik leytinantı salamlamaq istəyirəm. Elmar müəllim, xoş gəlmisiniz. Məmuniyyətlə mən Rövşən müəllimi salamlamaq istəyirəm. Rövşən müəllim də Qarabağ döyüşçüsüdür. Həmçinin Respublika Şəhid Əlil və Veteranlar İctimai Birliyinin təsisçisidir. Fəxr edirik sizlərlə. Və dəyərli qonaqlarımızı təqdim edək. Sudeyev müəllim, xoş gəlib. Sudeyev müəllim Vətənimiz və Yolumuz qəzetinin baş redaktorudur. Xoş gördük sizi, Sudeyev müəllim. Bizim çox dəyərli ziyalımız bugün bizimlə bərabərdir. Mən Əbülfət müəllimi salamlamaq istəyirəm. Pedagoji elmlər doktoru, dəyərli professorumuz, xoş gördük sizi. Hüquq Müdafiə Bürosunun direktoru Elçin müəllim, xoş gördük sizi. İdeal Korreksiya İnkişaf Mərkəzi rəhbəri, dəyərli psixologumuz Könül xanım, xoş gəlmişsiniz proqramımıza. Gözəl mahnıları ilə bugün bizi sevindirəcək Leyla xanım, xoş gördük sizi. Leyla Ramazanlı. Və bizim dövr jurnalının baş redaktoru, eyni zamanda Respublika Qadınlar Cəmiyyətinin sədr mavini bizim ekspertimiz Vəfa xanım Abbasova. Məşim əlim, yanınızda icazə verərsiniz məyləşim? Mən ucadan da, mən elə ucadan danışıram
ki, tamaşaçılar mənim səsimi ucadan eşidəndə şikayətlənirlər. İndi də eşitmirsiniz. Bu tərəfdə əyləşdəm eşidərsiniz. Hə, biliyorsunuz. Belə əyləşdim. Vəssalam, biz ikimiz belə əyləşəcəyik sona qədər. O qanlı qadalı yollardan keçmişiz və bildiyim qədərincə sizi tale düz aparıb İtaliyaya qədər çıxardım. Hə, danışın bizim tamaşaçılarımıza, bizim gənclərimizə, o müharibə dövrəndən danışın. Anadan olmağından danışın. Ay, sənin anadan olmağına qurban, anadan olmağından yox. Eləcə müharibəyə getməyindən danışın. Neçə yaşında getdin? 18. Bir mən tutum, özün tutacaqsam. 18 yaşım tamam olmamışdı, 6 ayım çatışmırdı apardılar. Apardılar? Aha, haradan getdin? Könüllü getmiş. Bakıdan? Yox. Haradan? Ermənistanlıyım da mən orada. Qərbi Azərbaycandan getdiniz. Aha. Deyim? Deyim. Mən 1923-cü ildə Ermənistanın Zəngəzur mahalının Sisən rayonunun Cumartlı kəndində anadan olmuşam. İlk təhsilimi kəndimizdə almışam. 10 ili orta məktəbi qutarandan sonra 42-ci ilin fevral ayında mənim tələbə yoldaşlarıma çağırış gəldi, müharibəyə çağırışı gəldi. Ancaq mənim 6 ayım çatışmırdı, məni yazmamışdılar. Mən öz ərzəmlə getdim Vayenkomata. Dedi, ay oğul, mən səni apara bilmənəm, 6 ayın çatışmı. Mən dedim, öz ərzəmlə gedirəm, könüllü gedirəm. Vətən torpağını qorumaq üçün gedirəm. Yoldaşlarımdan ayrıla bilmirəm. Ona görə də o mənim anılımdan öptü, dedi, sənə yaxşı yol, məni yazdı, getdim. Bizim Naxçıvanla bizim aramız qarlı dağlardır. Oranı biz 3 günə getdik, dəmir yol vağzalına çatdıq. Oradan bizim yürüdünlər Qatara getdik Tiblisə, Tiblisdə Qutayis şəhərinə. Qutayisdə 2 ay bizə təlim keçdilər, bütün silahlardan öyrətdilər. Ondan sonra yollandıq Ukrayna, Kursk oblastına, Staryoskov şəhəri, Kiyev ətrafında vuruşa başladıq. Bizdə texnika, Sovet hökuməti, gənc dövlətidir. Texnikası yox idi, atla, araba ilə. Yüksəkliklərə ağır texnikanı onlar texnika ilə çəkir. Ancaq bizimki atla, araba ilə. Ata da bir güllədəndə elə yerində qalırdı, minamotu da yanında qalırdı. Ona görə də hər yandan bizim mühasirə aldılar. Almanlar mühasirə aldılar. Hər kən çalışdıq, mühasirəni yerə bilmədik. Ancaq qaldıq mühasirədə. Hər yandan Sovet İttifaqından əlimiz kəsildi. Təyyarə ilə bizə silah gətirirdilər. Ərzaq gətirirdilər. Meşənin ortasında təyin olmuş yerdə tökürdülər. Oradan bizim çaslara paylanırdı. Belə-belə sıxışdılar. Mühasirəni o ki var, yığdılar. Axırda biz də heç təyyarə də gələ bilmədi. Heç əlimiz oradan kəsildi. Əsir aldılar. 10 minlərlə Sovet əskərin, 10 minlərlə mülki şəxsi əsir aldılar. Məşq məhəm, o neçənci il idi siz əsir düşəndə? 42-ci ildir. Elə gedən kimi? Hə, gedən kimi. Neçə ay döyüşdün sonra əsir düşdün? Bir 2-3 ay döyüşdən sonra əsir düşdüm. Təsəvvür edirsiniz, Azərbaycandan gedən 18 yaşlı bir uşaq, heç yaşı hələ tamam olmayıb 18-ə, gedir və büfət mənim əsir düşür. Taliyə bax. Hə. Həyli oldu, hə. Sonra bizi oradan əsir kimi apardılar, Kırıma getdik, Kırımdan Kerçə, Kerç port şəhəridir. Oradan mindidilər paraxota, paraxotundan getdik Ruminiya. Nə qədər adam olardı o əsir aparılanlar sizdə içində idi? Çox idi, 300-400 belə əsir idi. Əsir. Ancaq onlar öz çastlarını qrupa-qrupa bilinlərdən götürmüşdülər, özlərində işlədirdilər. Ağır şeyləri onlara yüklədirdilər. Robotçu batalyon kimi düzəlmişdilər. Almanlar, faşistlər. Sonra biz elə bil, oradan Ruminiyaya keçəndən sonra bizi apardılar Buxarestdə. Orada mərkəz şəhərdə. Orada bir müddət qalandan sonra oradan da apardılar Macaristana, Budapeştə. Budapeştə də biraz da orada yubandıq, sonra bizi...
Oradan apardılar Fransa. Məşri dayı, o əsirlik dönemində sizə əziyyət verirdilər. Əziyyət, işlədirdilər. İşlədirdilər. Ağır yükləri bizə yüklədirdilər. Boşaltmağı bizə boşaldırır. Hətta laf kartop soğumağı da bizə eləyirdilər. Hər şey bizə eləyirdilər. Bəs yemək? Yemək də az belə cüzü. Hə. Az verirdilər. Az verirdilər. Hə, acılığı da çatışmırdı. Oradan bizi göndərdilər Fransaya. Fransa. Sizi bir yerdən başqa yerə göndərəndə bilirdiniz ki, hara gedirsiniz? Bilmirdik, daha yerə yığırdılar, eşelona aparırdılar. Sonra getdiksə də Germaniyadan, Fransadan keçdik, getdik, axırımız çatdı İtaliya. Bəs o gedəndə sizinlə bərabər bir Azərbaycanlılar da var idi? Var idi, var idi. Əsrlərin arasında. Hə, Azərbaycanlılar hər millətdən var idi. Erməni də vardı, Azərbaycan da, Özbək də. Azərbaycanlılardan olanlardan yadınızda var adı? Azərbaycanlılardan 3 nəfər biz... Elə biz bir-birimizin həmri idi. 3 nəfər Azərbaycanlı həmişə bir-birimizin yanında gəzirdik də. Elə ki, orada İtaliyada olandan sonra mən biraz orada qaldıq. Mən elə bil oradan buradan İtalyan dilini biraz öyrəndim. Siz? Hə, qızlarım. Hə, qızların vasitəsilə. Hansı qızların? İtaliyada. Dillərin. İtalya dilini öyrəndim. Öyrəndim. Ona görə də İtalyan qızı. Onda göyçək oğlan olmuşsunuz da. İtalyan qızları görüb vurulub sizə. Sonra İtalyan dilini öyrəndim. Orada qızlar elə bir bizə bir göstəriş verdilər ki, sizi zadda gözləyəcəyik. Falan yerdə gözləyəcəyik. Onlar qızları buraxırdılar, gedirdilər zaddan. Parçanlardan bizə xəbər gətirirdilər. Oğlanları qoymurdular. İtalyan qızlarını. Amma qızlar gedib gəlirdilər. Qızlar məktub gətdilər. Biz bir körpünü düzəldirdik. Almanlar bizə düzəltdirirdi körpünü. Qız velosipedlə gəldi. Oradan keçəndə bir paket atdı zada yamıya. Mən getdim o paketi götdüm. Baxdım ki, yazıblar, rusca yazmışdılar ki, sizi gözləyirik, gəlin. Hə. Başarın, çalışın, çalışın, çıxın, gəlin. İstiqaməti yazmışlar, hara gəlin. Hə, göstəriş vermişlər ki, filan təpənin yanında gözləyəcəyik, sizi gözləyəcəyik. Axşam düşəndə, qaranlıq düşəndə, elə bir gün batırdı, qaranlıq düşürdü, lagerdən qaçdı, o üç nəfər Azərbaycan. Necə qaçdınız bəs? Hə, fürsət tapdıq, lagerdən qaçdı. O gedir, qaçdı, onda gördük, dalımızdan zad gəlir, ateş səsi gəlir. Elə ki, qızlara çatanda qızlar dedi, toxtayın, toxtayın, hə. Qızlar bizi götdü, qoşuldu bizə, bizlə bərabər getdi partizan zonasına. Partizanlar bizi qarşıladı. İtalyan partizanlar onlar da. İtalyan partizanlar, hə. Onlar istədilər, ateş açalar, ancaq qızlar öz dillərində dedi ki, bizimkilərdir. Özümünkilərdir, gəlib, hə. Onlar da gəldi, bizimlə öpüş görüş elədilər. Bu İtalyan partizanların bizim Mikhailonda yaxşı tanıyırdılar. Hə, tanıyırdılar. Sonra bizi apardılar orada, onların qərərgahında bizi təzdən silah verdilər. Biz də başladıq onlarla bərabər faşistlərlə döyüşməyə. İtalyanlarla? İtalyanlarla. Bu dəfə İtalyan ordusunda başladınız döyüşməyə. Hə, İtalyanlarla başladı. Orada mən İtalyan dilini bildiyimə görə... Elə bilin ki, bir film danışır. İtalyan dilini bildiyimə görə komandir briqada, partizan komandiri. Məni özünə pomoşnik götürmüşdü. Sizi? Köməkçi, hə. Bir Azərbaycanlılı. Elə bil, mən o İtalyan dilini baş deyə bilirdim, ona görə məni köməkçi götürdü. Müəyyən gedirdik yollarda, buskuda dururduq, onların maşınları gələndə ateş açırdıq, minalar qoyurduq. Sonra... Neçə il qaldınız İtalyada? Müharibə bitənə qədər? Hə, müharibə qutarana qədər də, müharibə qutarana qədər İtalyada qaldım. Müharibənin bitməyini, bax, o 9 may qələbə günü harada eşitdiniz ki, müharibə bitdi? Elə 9 may qələbə günü elə İtalyada, partizan zonasında eşitdik. Orada eşitdiniz? Hə, orada eşitdik. Neylədiniz Məşid ayı, onu eşidəndə? Eşidəndə elə sevinişdik də, dedik ki, hə, Allah şükür, müharibə qutardı. Qaydacım Azərbaycana, hə? Oradan dağlardan hamımız töküldü, gəldi, şəhərə, nemislərə çıxartdılar.
Sonra nə vaxt qayıtdınız, gəldiniz? Axı o vaxt əsirlikdə olanlar, düzdürmü Əbülfət müəllim, müharibə bitdikdən sonra Sovetlər Birliyinə qayıtmaqları bir əngəl olurdu. Onların çoxunu vətən xaini elan elədilər. Çoxuna dedilər ki, siz Alman faşistlərinə işləmisiniz. Yəni əsirlikdən dönənlər asanlıqla onları belə təmtaraqla qarşılamadılar. Necə oldu sizi Sovetlər? Düzdür, vətən xaini deyildilər. Müəyyən zədlər apardım. Neçə ildən sonra gəldiniz? Görüş, Marşalın imzası ilə mənə İtalyanın vətənpərvərlik zədi verdilər. Vətənpərvərlik. O, mənə gətirdiyiniz qızınız gətirib, deyəsən, hə? İtalyadan alman. Odur, hə? Göstərəcəm tamaşaçılarımıza. Marşalın imzası ilə mən İtalyanın vətənpərvəri kimi, vətənpərvərlik şəhadətnaməsi almışam. Mən İtalyanın fəxri vətəndaşıyam. Göstərdiyim şücaətə görə Marşal mənə o diplomu verdi. Təltifnaməni verdi. Sonra nə vaxt qayıtdınız bəs? Kişini çox suala tutdu mənə. Su gətirin sizə. Su gətirin, amma isti su gətirin. Su gətirsinlər sizə, biz də reklamları ayırılaq, sonra davam edək. Yaxşı? Hə. Çaydan, sudan gətirin. Verilişin baş sponsoru Hüquq Müdafiə Bürosu. Hüquqları pozulan, hüquqlarını bərpa etmək istəyən vətəndaşlar, artıq sizin ümid ünvanınız var. Hüquq Müdafiə Bürosu. Bütün hüquqi problemlərinizi bu ünvanda həll edə bilərsiniz. Hüquqi müstəvidə yaranmış bütün ziddiyyətli problemləri Hüquq Müdafiə Bürosunun peşəkar vəkil və hüquqşünasları həll edə bilər. Sizin müraciətlər tam məxfi saxlanılacaq. Operativliyi qorumaq üçün ən qısa zamanda bütün sənədləriniz, hətta arxiv sənədləriniz belə toplanılacaq. Ən əsası sizin cibinizə uyğun olaraq Hüquq Müdafiə Bürosu xidmət haqqını minimum həddə çatdırıb. Siz problemlərinizin hüquqi həllini ən qısa zamanda vaxtınıza qənaət edərək tapacaqsınız. Düşdüyünüz çətin məsələlərdə, məsələn, mülki işlərdə, cinayət işlərində, inzibati məsələlərdə, həmçinin iqtisadi mübahisələrdə qanun çərçivəsində Hüquq Müdafiə Bürosunda bütün bu məsələlər həll olunacaq. Sizin hüquqi işlərinizi peşəkar vəkil və hüquqşünaslar həll edəcəklər. Yaşlarımız
Təşəkkür. Çox gözəl ifa edin. Hər şey vətən üçün. Azərbaycan ardından qələbə. Son vaxtlar müğənnilərimizin, ifaçılarımızın oxuduğu bu qələbə mahnıları sanki o qələbənin ətrini gətirir artıq adamın. Hə? İnşallah. İnşallah. Hə, Rövşən müəllim. Deyəsən, tezliklə o qələbə gününü qeyd eləyəcəyik. Yaxınlaşır, yaxınlaşır. Ermənilər onda virksinlər. Yavaş-yavaş yıxsınlar, hə? Yıxsınlar aparacaqlarını. Nə istəyirsiniz, aparın, təki çıxın, gedin. Təki çıxın, gedin. Biz gedəcəyik. Düz onların hökumət evinə qədər. Əgər hökumət evləri varsa, qalacaqsa o vaxta qədər. Qalsa əgər. Belə, mənim əzizlərim, doğrudan bugün bizim qeyd etdiyimiz Qələbə Bayramı, 9 may Qələbə günü hər bir Azərbaycanlı üçün başqa bir anlamdadır. Əgər kiminsə qapısını döysək, mütləq şəkildə deyəcək ki, mənim ya babam, ya əmim, ya dayım Böyük Vətən müharibəsinin iştirakçısı olub. Hətta deyənlər olacaq ki, əsirlikdə olub, hətta deyənlər olacaq ki, itkin düşüb. Şəxsən bizim də nəslimizdən itkin düşənlər olub, heç bir xəbər ətər olmayıb onlardan. Və Böyük Vətən müharibəsində bizim oğullarımız ön cəhbədə vətən üçün necə vuruşurdularsa, eləcə də arxa cəhbədə bizim analarımız, bacılarımız və axıl yaşda olan kişilər döyüşürdülər, uşaqlar döyüşürdülər, necə döyüşürdülər? Əl əməyi ilə döyüşürdülər, işləyirdilər, çalışırdılar. Nənələrimiz gecə səhərə qədər corab toxuyurdular. Bütün o toxunan corabları, bütün o Sovet İttifaqında olan əskərlər hər biri isti corab olsun deyə geyinirdilər. Bax, bu idi Azərbaycanlıların döyüşkənliyi. Hər biri xeyirxah idi. Yemirdilər, ac qalırdılar. İki tikələrindən birini yeyirdilər ki, biri qoy cəhbədəki əskərlərimiz üçün olub. Bax, bu idi Azərbaycanlıların Sovet hökuməti üçün elədikləri, hələ mən neftimizin adını çəkmirəm, birazdan o barədə də danışacaq. Və bu arada onu qeyd edin ki, o xeyrxahlıq, o atadan, babadan qalma bizim milli dəyərlərimiz ki var, bugün də davam edir. Və sosial layihələr yönümündə biz çıxış yolu olaraq sizə bir sıra layihələr təklif etdik. O layihələrdən biri də Sudeyev müəllimin layihəsi idi ki, layihələr içərisində hər biri gözəl idi. Hər birinin başqa-başqa yeri vardı, amma bu layihə daha yaxşı idi. Nə üçün? Çünki çıxış yoluna bir addımda yaxın idi. Sudeyev müəllim onu təklif edirdi ki, atadan, anadan, belə deyim, atası, anası olmayan övladlarımız ki var, dövlət onlara himayədarlıq edir, dövlət onlara sahiblənir. Bir vətəndaş olaraq biz onlara nə edə bilərik? Sudeyev müəllim, sağ olun bu işinizə, bu əməlinizə görə. Bəli. Nurana xanım, sizə öncədən təşəkkürümü bildirirəm və mən həmişə qeyd edirəm ki, Lider Televiziyası rəhbərliyinə öz minnətdarlığımı bildirirəm ki və sizə öz təşəkkürümü bildirirəm ki, bizə bu şəraiti yaratmışsınız. Mən ilk öncədən Azərbaycan xalqını bayram münasibəti ilə təbrik edirəm və Məmiş dayımızın timsalında bütün veteranlarımızı təbrik edirəm. Dünyasını dəyişənlərə Allahdan rəhmət diləyirəm. Və inşallah biz döyüşən xalqı istər hərb, istər sülh yolu ilə də olsa Qarabağımızı işğaldan azad edəcəyik. Əlbəttə, biz müharibə istəmirik, amma bunu ermənilər istəyəcəksə, biz Qarabağın müharibə yolu ilə də olsa azad edəcəyik. Mən bütün Azərbaycan xalqına sülh və əmnamanlıq arzu edirəm. Və bizim layihəmizə qaldıqda mən həmişə ilk öncədən də bildirmişəm ki, mənə həmişə cəmiyyətdə narahat edən bir məsələ atılmış uşaqların sosial rifahı ilə bağlı olub. Çünki baxmayaraq ki, mən həmişə qeyd edirəm ki, dövlətimiz bunlara istənilən bir dəstəyi göstərir, hər an bu atılmış uşaqların yanında olur. Ancaq onlar valideynlərə atdığı üçün mən həmişə bunu qeyd edirəm ki, onlar bilməlidirlər ki, onların valideynləri onları atıb. Valideynlərin günahıdır. Yəni, Azərbaycan cəmiyyəti, Azərbaycan xalqı onları atmayıb. Onlar bilməlidirlər ki, Azərbaycan xalqı onların yanındadır. Onlar da gələcəkdə bizim istər xanımları, istər oğlanları, bizim ziyalılarımız, gələcəkdə əskərlərimiz, zabitlərimiz olacaq. Və biz hər an onların yanında olacaq. Bunu onlar bilməlidirlər. Təşəkkürümü bildirirəm. Sudeyev müəllim həmin uşaqlarla görüşüb, əziz tamaşaçılarımız. Sosial layihələrimizin artıq belə deyim nəticələrini bir-bir sizlərə təqdim edəcəyik. Baxa bilərik Milmirə xanım, mən çox səbirsizlənirəm, görmək istəyirəm.
45 nəfər uşağa azca da olsa bir məktəb ləvazimatı ilə təmin etmək üçün gəlmişik və bir komanda olaraq biz buradayıq və mən bu uşaqları çox sevinirəm ki, bu gün bu uşaqlarla burada uşaqların yanında insan özünü çox xoşbəxt hesab edir. Qayğısız, çox təmiz, biz bayaqdan baxırıq, çox təmiz, mehriban, saf. Elə uşaqlar xoşbəxt görsənir ki, mən elə gəlir ki, bu Nigar xanımın onlara göstərdiyi qayğıdan irəli gəlir. Diqqət, qayğı çoxdur. Ona görə komandamıza da və Nigar xanıma da təşəkkür eləmək istəyirəm ki, bax, bu cür bizi qarşıladınız, bu cür biz möhtəşəm sığınacağa rəhbərik üçün. Allah sizə ömür versin, inşallah işləriniz daha uğurlu olar. Bu uşaqlara Nigar xanım ana deyə müraciət edirlər, Nigar anamız da. O qədər yəni gözlərində, amma hər birinin gözündə o qədər qayğı var ki, sanki qarşımızda balaca körpə uşaq yox, bir yaşa dolmuş bir adamın üzünə baxırıq. Oradan ağırdır, bundan işləməyə ağırdır. Allah sizə dözüm versin, səbir versin, Nigar xanım. Allah, inşallah, mən inanıram ki, bu uşaqların içindən bilmək olmaz. Bəlkə də sabahın bir alimi, müəllimi, həkimi, hər şey ola bilər. Yəni, həyatda, mən buna inanıram. Gözəl bir layihədir, gözəl bir işdir. Çünki cəmiyyətdə vətəndaş olaraq dəstək olmalıyıq. Çünki belə uşaqların cəmiyyətə adaptasiyası, belə uşaqların cəmiyyətə bağlanması, cəmiyyətdə öz yerinin tutulmasında təbii ki, biz vətəndaşların böyük necə deyim, iş olmalıdır, aziz olmalıdır işi görməkdə və Nigar xanıma təşəkkür edirəm. Nigar xanım mən çox illər öncə tanıyırdım və olmuşam bu necə dəfələr, amma bu dəfə biz komanda olaraq gəldik və Südeyir müəllimə bir daha təşəkkür edirəm ki, yəni bu işi görür. Bu mərhəmmət, bu səbəbi bizə də yazılır. Uşaqlar bizim gələcəyimizdir. Yəni gələcəyimizdir. Burada həkim, idmançı, alim və s. nələrsə olacaq. Yəni biz belə deyək, gələcəyimizə dəstək olmalıyıq. Təşəkkür edirəm. Sağ olun. Təbii ki, ümidlə uşaq sanacağına çoxlu qonaqlar gəlir. Acı mən hesab edirəm ki, çıxış yolu verilişi adi qonaq deyil. Çünki artıq dəfələrlə gəldikləri üçün biz onları öz doğmamız hesab edirik. Həm də ona görə doğma hesab edirik ki, onlar bizdən ayrılıb gedəndən sonra belə həmişə yaddaşlarında saxlayırlar ümidi uşaq sığınacağını və burada yaşayan uşaqların qayğılarını. Ona görə mən fürsətdən istifadə edib çıxış yolu verilişinin rəhbəri Nurayna xanıma və bütün iştirakçılara və bu layihənin iştirakçılarına öz təşəkkürlərimi bildirmək istəyirəm. Təbii ki, sizin kimi xeyirxah, gözəl insanların ümidi uşaq sığınacağına gəlişi, bizim dünyanın ən gözəl balaları olan ümid yerində yaşayan uşaqlarla görüşü doğrudan da çox vacibdir. Bu görüşlər bizə stimul verir, bu görüşlər bizim uşaqlarımıza sevinc bəxş edir. İradə xan dedi, sevinc bəxş edək. Bəli, həqiqətən siz sevinc bəxş edirsiniz. Bir daha təşəkkür edirəm. Çox sağ olun və həmişə yolunuzu gözləyirik deyək. Mən də öz növbəmdə çıxış yolu verilişinə rəhbərim Nuranə xanıma təşəkkür edirəm ki, belə bir layihənin ictimailəşdirməsində yəni bizlərə, sizlərə dəstək olur. Yəni təbii ki, Azərbaycanın birinci prezidenti Mehriban xanım Əliyeva uşaqlara xüsusi qayğı bəsləyir. Yəni biz də hal-hazırda özümüz, yəni kiçik bir belə deyək də əlimizdən gələn nə yardım varsa bu uşaqlara biz də dəstək oluruqsa, yəni mənə elə gəlir ki, bizim üçün bir rahatlıq olur içimizdə. Ona görə ki, bir vətəndaş olaraq bizim bir vətəndaş borcumuzdur bu. O nöqteyi nəzərdən bunun işıqlanmasını qeyd eləmək istəyirəm ki, bizim hər bir Azərbaycan vətəndaşı baxıb bir örnək olaraq, nümunə olaraq, bu bizim bir PR-ımızdır. Hər kəs, belə deyək, aylıq əmək haqqısından cüzi bir məbləğ ayırıb kənara qoysa, ildə bir dəfə də olsa belə köməklik eləsə, mənə elə gəlir ki, problemli insan qalmaq. Sudeyf müəllim də sağ olsun ki, bu komanda ilə birlikdə belə uşaqlara dərs ləvazimatları gətiriblər, çantalar gətiriblər. Mən bildiyimə görə 35 uşağa məktəb ləvazimatlarıdır, çantaları ilə birlikdə gətirib. Təşəkkür edirəm, var ol ki, yəni bu işləri görürsən Sudeyf müəllim.
Təşəkkür, təşəkkür. Minnətdaram sizə. Təşəkkür edirəm. Xeyirxahlığınıza görə təşəkkürümü bildirirəm. Hər zaman bax belə olun. Bax, xeyirxahlıqdan danışdıq. Mən bir xeyirxahlıq nümunəsinin də adını çəkmək istəyirəm. Ötən proqramımızda da iştirak edirdi Respublika Şəhid Əlil və Veteranlar İctimai Birliyinin təsisçisi Rövşən müəllim. Və qeyd etdim ki, Rövşən müəllim Qarabağ döyüşlərində olub və əslən Şuşalıdır. Şuşanın müdafiəsi uğrunda olan döyüşlərdə iştirak edir. Amma bu döyüş yolundan danışmayacaq Rövşən müəllimin. Rövşən müəllimin bir ideyası həyata keçir. Onun haqqında mən eşidəndə doğrusu həm təəccübləndim, həm sevindim, həm fəxr etdim, həm fikirləşdim ki, görürsən, Rövşən müəllimin ağlına bu fikir hardan gəlib, bu ideya hardan gəlib. Deməli, bilirsiniz ki, Respublikamızda Qarabağ döyüşçüləri arasında çoxlu insanlar var ki, deyək ki, əlilliyi olan veteranlarımız var. Rövşən müəllim, təsəvvür edin, bu insanlardan Əbülfət müəllim yığıb bir futbol komandası yaradıb. İnanardınız belə bir şeyə? Bəli, futbol komandası yaradıb və bu Azərbaycanda ilkdir. Hansı ölkələrdə var Rövşən müəllim? Harada var? Gürcüstan Respublikasında var, Türkiyədə var, Ukraynada var. Amma bizdə ilk komandadır ki, bunu biz Gürcüstanda ulu öndərimizi ziyarət edərkən 21 martda yarış keçirilirdi Avropa çempionatı. Bizim həmkarımız olan Gürcüstan Respublikası Əlillər Cəmiyyətinin sədri, yəni mən 2014-cü ildə onlarla müqaviləm var, qarşılıqlı, dostluq müqaviləm. Həmən vaxt onlarla birlikdə bu yarışda iştirak elədik və mən özüm orada özümə sual verdim ki, bizdə niyə olmasın? Niyə olmasın? Və qayıtdım, 2 gün içində bu komandanı yığdım. Hal-hazırda da sabahları, ayın yəni, onu öndərimizin 65 illiyi ilə bağlı, 95 illiyi ilə bağlı qardaş Gürcüstan Respublikasının hansı ki Avropa çempionatında birinci yerə çıxmış komanda ilə dostluq yarışı keçirəcəyi. Bakıda. Bəli, hamınızı da ora dəvət edirəm. Rövşən müəllim, neçə nəfər üzvü var komandanın? Komandanın 12 nəfər üzvü var, ancaq yarışda 5+1, yəni 5 oyunçu bir var atar. Yəni bu mini futbol olaraq? Bəli. Yəni, orada oyunçuların bir əyəqləri yoxdur, qapçının bir qolu yoxdur. Təsəvvür edirsiniz. Ünvanı söyləyəcəm. Siz söyləyin, siz söyləyin. Abşeron rayonu idman kompleksində sabah saat 3-də yarış keçiriləcək. Mən bir daha diqqətinizə çatdırmaq istəyirəm. O kəslər ki, vətənpərvərdir. O kəslər ki, Qarabağ döyüşlərində iştirak etmiş o döyüşçü oğulları görmək istəyir, canlı olaraq görmək istəyir. Sabah saat 3 tamamda Abşeron Olimpiya İdman Kompleksində bu qeyri-adi, heç yerdə görmədiyiniz və Azərbaycanda ilk dəfə olaraq bu futbol yarışını görə bilərsiniz. Gürcüstanla Azərbaycan oynayacaq. Hər iki komandada, deməli, veteranlar, müharibə veteranları iştirak edirlər. Pulsuzdur, giriş pulsuzdur. Hər kəsi biz dəvət edirik, bir daha söyləyirəm. Abşeron Olimpiya İdman Kompleksində saat 3 tamamda olacaq və bu yarışı təşkil edən Azərbaycan Respublikası Şəhid Əlil və Veteranlar Birliyinin təsisçisi Qarabağ qazisi Rövşən Quliyevdir. Min dəfə təşəkkür edirəm sizə. Siz o insanlara ikinci həyatı bəxş edirsiniz. Reklamlara ayrılaq, mənim əzizlərim. Verilişin baş sponsoru, Hüquq Müdafiə Bürosu. Davam edirik, əziz tamaşaçılarımız. Bugün bilmirəm, 9 mayla əlaqədərdir, yoxsa studiyamızda iştirak edən bizim dəyərli qonaqlarımızdandır, yoxsa Məhşi dayının aurasıdır ki, mənim əhval ruhiyyəm tamamilə dəyişib, amma Fəxriyə xanımın gəlişi ilə bir az da yaxşı oldu. Xoş gəlmişsiniz, hörmətli Fəxriyə xanım, xoş gördük sizi. Mikrofonu verir Rövşən müəllim, zəhmət olmasa. Çox sağ ol, çox təşəkkürümü bildirirəm. Mən də çox böyük məmnuniyyətlə, çox böyük ruh yüksəkliyinə, mən də bax bu bayram proqramına qatıldım. Və bugün çox gözəl gündür, qələbə günüdür. Və mən bütün veteranlarımızı burada
Məhşid ayı oturubdu. O mənim üçün də çox doğma bir insandır. Bütün veteranlarımızı ürəkdən təbrik edirəm. Ona görə ki, bu qələbə əslində çox böyük bir şücahət nəticəsində oldu. Və Azərbaycan xalqının məhz bu qələbəyə öz verdiyi əsl qəhrəmanlıq nümunəsi, təbii ki, biz o qəhrəmanlıq nümunələrini həm tarix kitablarından bilirik, həm baxdığımız filmlərdən bilirik, həm canlı hal-hazırda bizim veteranlarımız o qədər maraqlı faktlar danışır ki, yenidən, bax, biz o ilərə qayıdırıq və görürük ki, Azərbaycan xalqının qəhrəmanlığı, Azərbaycan xalqın şücayəti bu qələbədə misilsizdir. Və təbii ki, mən elə tarix dərslərindən də yadımdadır ki, yəni statistikaya baxsaq, biz görəcəyik ki, Azərbaycan xalqı bu müharibədə nə qədər itki veribdir. 300 minə qədər Azərbaycan vətəndaşı, xərbi xidmətə çağırılan Azərbaycan vətəndaşı həlak olubdur. Və çox da maraqlı bir fakt da var ki, o da yadımdadır tarix dərslərimizdən ki, məhz mayın 2-sində təbii ki, müharibə bitməyi elan olunanda o zəfər bayrağını sancanlar arasında iki Azərbaycanlı olubdu. Reystaxın binasına bayraq sancılandı Azərbaycanlı. Mən Səfərimizdə Mamedov adlı bir qəhrəmanımız. Bir tərəfə də Qarabağa gedir, çıxır. O adını indi, bax, mən də unutdum adını. Əslində onun adını unutmağımız bizim üçün çox böyük qəbahətdir. Amma bir tərəfi Qarabağlıdır. Bəli, iki Azərbaycanlı məhz bu tarixi hadisədə iştirak edib. Ona görə biz ancaq qurur duyuruq, fəxr hissi keçirdirik və çox gözəl ki, bu bayram Azərbaycanda qeyd olunur. Ona görə ki, bu bayram elə bizim də bayramımızdır. Ağababa Rızaev. Bəli, bəli. Ay, çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Ay, ziyalının iştirak etməyi proqramda bu deməkdir. Bu faktları biz bilməliyik. Bu faktlarla biz yenidən və yenidən hər il, bax, efir vasitəsi ilə paylaşmalıyıq. Gənclərimiz yenidən, bax, bu hadisələrin mahiyyətini eşitməlidirlər, dərk eləməlidirlər, o soyadları bilməlidirlər. Bu fəxr ediləsi bir tarixdir. Təşəkkürümü bildirirəm sizə. Təşəkkür edirəm. Və bayaq mən söylədim ki, əziz tamaşaçılarımız, əslində Sovet İttifaqının Alman faşizmi üzərində qələbə çalmasında bir mənalı olaraq Azərbaycan nefti çox böyük rol oynadı. Və biz akademik Yusif Məmmədəliyevin adını qürurla, fəxirlə çəkməliyik. Çünki o dönəmdə, yəni bunu da biz tarix kitablarından oxumuşuq, çox şaxtalı, çox belə deyim də, kəskin şaxtadan tanklar heç cür hərəkətə gələ bilmirmiş və beləliklə almanlar daha da irəliləyirmiş. Məhz Yusif Məmmədəliyevin ixtirası nəticəsində həmən tanklara tökülər benzinin. Aha, zəhmət olunmuş, onun haqqında danışın. Deməli, bugün təbii ki, qələbə günüdür. Azərbaycan xalqı bu qələbə günün qeyd etməyə haqqı var. Bəli. Çünki İkinci Dünya Müharibəsində siz bilirsiniz, məqsəd belə olub ki, Almaniya bütün dünyanı fəth eləmək istəyibdir və o bütün Avropa həmin vaxtda onun əlində idi. Bəli. Sonra bizə SSR-in torpaqları ona məxsus olmayıbdır və müharibə başlayanda bəhanə ilə başlayıblər. Polşaya hücum edəyiblər, Polşanı tutublar dərhal və Polşanın hərbi geyimlərin geydiriblər öz əskərlərinə və yerli əhalini başlayıblər qırmağa. Bəli. Və orada bəhanə yazıblar ki, vətəndaşlarımızı bu Polşalılar qırır. Ona görə necə bizim müharibədə ermənilər bu taktikadan istifadə edirlər? Bəli. Müqayisə üçün deyirəm. Bəli. Topxana meşəsi ilə necə başladılar? Bəli. Başlayanda Sumqayıtda ermənilər başladılar sadə vətəndaşlar erməniləri öldürməyə və bununla da bütün dünya ictimaiyyətin bizim xalqımızın üzərinə nifrət bəsləməyə sövq etdilər. Burada da deməli müharibənin başlanmasında bəhanə vardı, həm də əsas səbəb vardı. Səbəb Azərbaycanı, Bakının neftini tutmaqdır. Siz bilirsiniz ki, Hitler müharibəyə başlayanda bir böyük tort hazırlayıb, o tortun ortasında Bakının simvolu qoyubdu və o həmin hissəni özü yeyib şəxsən. Və bütövlükdə sürətli olaraq Bakıya doğru
hücuma başlayıblar. Lap Moskvaya da, neftinə doğru. Bəli, 25 kilometr Moskvanın mərkəzinə, paytaxta yaxınlıqda olubdur. Sonra ki, digər Avropa ölkələri bu müharibəyə qoşulublar və 200 kilometr bir həmliyindən onları geri atıblar, onların tanklarını geri atıblar. Təbii ki, bu böyük müharibədə, bayaq Fəxriyə xanım çox düzgün dedi, deməli 600 min Azərbaycanlı çağırılıb, 600 min. Onun yarısı müharibədən geri qayıdıb, yəni yarısı şəhid olub demək olar ki, 130 elə təkcə Sovet İttifaqı qəhrəmanı olub Azərbaycan xalqının. Ən ağır cəbhələrdə, bilirsiniz, 416-cı Taganrog polkı, deməli bu diviziya bütövlükdə 77 milli diviziya yaradılıb. Həzəslanıb da, üzr istəyirəm, elə ölümü, belə deyim, hilə ilə oldu, məhkədə oldu. Çünki Həzəslanıb müharibədən sağ qayıtsaydı, o müdafiə naziri vəzifəsində qədər yüksəlməli idi. Tamamilə doğrudur. Həmin dövrdə yeganə Azərbaycanlıdır ki, iki dəfə sosialist əmək qəhrəmanı. Biri ölümünə qədər olub, Sovet İttifaqı, bəli. İkinci dəfə isə ölümündən sonra veriblər. Yəni, bunlar faktlardır və Azərbaycan xalqına qarşı həmişə qısqanclıq olubdur bizim qonşularımızdan. Bu təbidir. İndi əlimizdə deyək ki, biz birbaşa fakt yoxdur ki, deyək bunu necə olur. Ancaq fakt o faktlarında qoyulub ki, Azərbaycan elə bil ki, vulkan kimi müharibədə özünü göstəribdir. Ayrı milli diviziya polkları ilə ən ağır döyüşlərdə, məsələn, Odessa, Simferopol, xüsusilə Azərbaycana borçludur. Müharibədə onların müdafiəsinin Azərbaycanın milli diviziyası. Təşəkkür edirəm bu məlumatlara görə, Əbülfəttin əmi, minnətdaram sizə. Bu benzin məsələsini deyim ki, deməli həmin ildə... Antifrist məsələsini istəyirəm, danışasız o. Bəli, bəli, məsələyəri qayıtmaq istəyirəm. Antifristdir. Həmin məsələ, deməli, 71,5 milyon ton neft istehsal edib həmin dövrdə Azərbaycan. Azərbaycan. Bu bütöv Azərbaycanın tarixində ümumiyyətlə ən yüksək həddir və o təqribən 5-dən 4-ü, 5 təyyarədən 4-ü, bütün texnikaların hamısından ən azı 5-də 4-ü Azərbaycana məxsus olub. Azərbaycanın nefti ilə işləyib. Yəni o neft olmasaydı təbii ki, o yüksək oxtanlı benzinin Yusuf Məmməd Əliyev qəni-qəni ruhu şad olsun, rəhmət eləsin. Onun əgər kəşf olmasaydı, uda bilməzdilər. Bəli, qələbə çalmaqdan söhbət edə bilməzdi. Və bu, bütövlükdə Azərbaycan xalqı həm materialını, necə deyərlər, maddi kömək dəstəyi olub müharibədə, həm də ki, zəkası ilə kömək eləyib, elmi ilə kömək eləyib, qəhrəmanların, hətta 11 minə qədər qadın iştirak eləyib müharibədə. Belə fakt deyil. Doğru deyirsiniz. Təşəkkür edirəm məlumatlara görə. Mən bir əlavəm də olacaq. Təbii ki, bizim Ali Baş Komandanımız İlham Əliyevin çox dəyərli bir fikrini də indi çatdırmaq, yəni oxudum, yəni ki, bax bu məlumatlar arasında Azərbaycan xalqın təkcə, yəni ki, o vaxt ki, Sovet Sosialist Respublikalarının müdafiəsində, yəni ki, bilavasitə rolu danılmazdı. Amma Avropa xalqlarının da təhlükəsizliyində, bir çox Avropa xalqları, onların arasında məhz İtaliya, Fransiya, onların da müdafiəsində Azərbaycanlıların danılmaz rolu var və Avropa ölkələri, Avropa xalqları məhz bu faktları da çox yüksək məncə dəyərləndirməliydilər indiyə qədər. Avropa xalqlarını deyirsiniz. Heç belə deyim, Azərbaycanın nefti ilə, Bakının nefti ilə müharibəni udan Sovet hökuməti heç Bakıya qəhrəman şəhər adı vermədi. Siz deyirsiniz, hələ Avropa ölkələri bizə tərifnamə verəcəkdir. Heç Sovet hökuməti onu vermədi ki, çünki qəhrəman şəhər olsaydı bizim imtiyazlarımız olacaqdı. Müəyyən şeylər var idi qəhrəman şəhər. Təxriyyə xanım onu bilir ki, vermədilər, amma almalıydı, haqqımız idi. Avropa ölkələri artıq Almanya işğal eləmişdi, onu demək istəyir. Bircə Böyük Britaniyadan başqa hamısı olan işğalı aldı. Dedi. Onlar minnətdar olmalıdır Azərbaycan xalqına ki, doğrudan da bu qələbədə böyük pay var və onları da işğaldan azad eləyibdir. Düzdür. Hal-hazırda əziz tamaşaçılarımız, bax ekranda gördüyünüz bu təltifnaməni Məşi müəllimə məhz İtaliya marşal dediniz veribdir. Doğrudur mu? Və İtaliyanın, bir Azərbaycanlı İtaliyanın təxri vətəndaşıdır. Danış Məşi dayı, danış. Biz ki, mən ki, partizanlarla qoşuldum, orada
Her gün biz ameliyata gidirdik. Orada gösterdiğim şücaetlere göre bana İtalya'nın vatanperveri şehadet demesi verdiler. Bir defa ben bir Alman afserini kaptanıydı. Onu ben tutup getirdim karargaha. Onda hayli materyaller vardı. O, mene, ona göre de bana teşekkür eledi bizim komandiri, brigada, partizan komandiri. O dedi ki bunu apar cinen, vur cinen. Öldür yani. Ha, öldür cinen. Ha. Ha. Ancak ben öyle bir, bana pistoleti verdi de apar biraz arala vur cinen. Ben dedim onu vursam benim yüreğim dayanacak. Çünkü əsir düşüb, əsiri güllələməzlər. Özü də əsir düşüb, bakın, vaxtı ikən. Ona görə mənə mərhəmət. Özü də o vaxt Məşi dayının, əziz tamaşaçılarımız, cəmi 20-21 yaşı varmış. Müharibəyə gedən gənc bir oğlan, heç 20 yaşı da yox imiş. Məşi dayı, siz canlı əfsanəsiz. Sizin danışdıqlarınızı elə bilirəm hal-hazırda, mən bir müharibə haqqında filmə baxıram. Allah size ömür versin. Sizinle beraber. İtalyanca nəsə bilirsiniz? Bilirəm, bilirəm. İtalyan bir mahnı var. Onu yadımda qalıb. Doğru da deyir. Aha. Attenzione, attenzione. Musiqini alın. Diqqət, diqqət. Aha. Parlar di Milano. Yəni ki, diqqət, diqqət. Danışır Milano. Danışır Milano, aha. Mamma son tanta felice. Perché ritorna da te, la mia canzone mi dice che è il bel bel giorno da per me. Solo per te canzone voglia, quando ti voglia da bene, queste parole d'amore. Mamma Roma, avanti popolo, la risposta, viva italiana, noi vogliamo... Avanti popolo, la risposta, viva italiana, noi vogliamo. Məşi dayı, İtalya xalqı sənin kimi oğullarla fəxr eləsin. Onların torpaqları uğrunda döyüşmüsən. Əgər bir İtalyan gəlib Azərbaycan torpaqları uğrunda döyüşsə, biz ona minnətdar olarıq. Bax, ona görə sən orada fəxri vətəndaşdan, nə vaxt istəsən İtalya'ya gedib gələ bilərsən. Doğrudur? Hə, Məşi dayı? De, de, ne demek istedin? De. Nereden deyim de? İtalya hatıraları. Beşi dayı aslında. Ha da İtalya hatıralarını bile de biz mesela bir gün gittiyse de ameliyata gittik. Aha. Onlar bize, İtalyanlar bize başa salmışlar ki iki dağın arasından bir çay kesir. Biz, siz gidin orada aha. Körpü kesir. O körpünü partlatmak lazımdır. Aha. Biz üç Azerbaycanlı silahlıydık. Getdi yukarıdan, kayalardan helletti, geldi, körpünün ağzını tuttu. Maşın geçmek mümkün olmadı. Gözledi səhərə qədər, gün açıldı, sonra geldiler. Gördü ki, maşın gelir, üstünde kızı maşını, kruzavik maşında, yük maşını. Aha. Üstünde afser soldat bir 15'e qədər. Maşında oturmuşdular. Geldiler, gördüler işte taş dökülübdü, geçmek mümkün değil. Silahları koydular maşına, yendiler taşları təmizləsənə. Biz signal verdik üç yerden, aralı durmuşduk. Üç yerden, üçümüzün de avtomatımız vardı. Avtomatla onları bak, beləsinə səhv elədik. Biçdik. Hamısı yerdə partlaşdı, biz kaçtık, oradan koştuk, koştuk. O əməliyyatı getdik, marşala söylədik. Ona göre de bana vatanperver diplomu verdi. Ben İtalya'nın fəxri vatandaşıyam. Məşi dayı, hiç yaralanmışsan orada? Yaralanmıştın mı? Yaralanmıştım ben. Onların hospitalında ben maliz olmuşum. İtalya'da? Evet, İtalya'da. Aha. Onların hospitalında maliz olmuşum. Məşi dayı, Sovetlere qaydandan sonra, Sovet hökuməti dönemini deyirəm, ama müstəqillik dönemini yok. Orada size necə baxırdılar, necə qarşılayırdılar? Sovet dönemi. Sovete gelende. Gelenden sonra, 45'ten sonra gelenden sonra. Biz geldik yine tezeden, geldik bizi Polşa'ya, Polşa'dan getirdiler Macaristan'a. Aha. Macaristan'dan biz yeniden Sovet askerliğine kabul olduk. Asker paltarı giydik, başladık burada askerlik kulluk eləməyə. Sonraki elə bir Ali Sovet Həmişə mərhələ mərhələ kabul edildi. Aha. Hə,
Elə bil mənim də yaşım çatan da 23 Ali Sovetin fərmanı çıxdı ki, 23 yaşında buraxılsın ehtiyata. Ondan sonra qayıtdı. Buraxdılar ehtiyata. Dedilər ki, hara dəmir yolu sizə hara yaxındır, ora pulsuz gedəsiniz. Hara qədər gəldin? Mən dedim ki, Naxçıvan bizə yaxındır. Naxçıvan Siyana sərhəddə də. Naxçıvan dəmir yolu bizə ancaq dəmir yolu ilə pulsuz göndərirdi. Mən gəldim Naxçıvana, Naxçıvanda bir gün qaldım, bir gecə qaldım, tanış var idi orada, qaldım. Sonra səhərsi oradan Naxçıvandan Zadasiya Siyana avtomaşınla kuruzlar daşıyırdılar. Getdin oraya. Ermənistanın bazası var idi orada. O kuzuda oturdum, gəldim Sisyana, Kastinsaya. Kastinsada bir gecədə qaldım, Kastinsada. Oradan səhər durdum. Mən öz yaddaşa bax. Yezləmlə, bacımın yoldaşı ilə irasılaşdım. O vaxt maşın avtobusu yox idi. Onlar atla gəldi. Mən də o atla ikimiz də mindik onun atına gəldim. Erməni kəndin keçəndən sonra bizim kətdi. Erməni kəndin keçəndən sonra bizim kəndə yaxınlaşırıq. Adı nədir kəndin? Kəndin adı. Kəndin adı? Qərbi Azərbaycanda. Təzə kənd deyirlər. Onu keçəndən sonra bir erməni gəldi mənim qabağıma. O erməni məni tanıyırdı. Dedi bu kimdir? Mənim bacımın yoldaşı dedi ki, bu Məşiddir, da Azaddan. O yadına düşdü, tanıdı. Dedi, sənin anan orada dəyərmanda un uydur, dən uydur. Mən orada, o qayıtdı, qaçdı mənim anamı muşluqlamağa. Oğlun gəlir. Dərmanda 2 kilometr kətdən aralıydı. Getdim, çatdım, mamam çıxdı, anam çıxdı məni. Qucaqladı, başıma dolandı. Bilirdin saxsan? Sevindiyindən ağladı. Bilirdin saxsan? Yoxsa bilmirdi, xəbər yox idi səndən? Yox, xəbər yox idi. Allah! Oradan kəndə məlumat çıxdı, cəmaat hamısı, arvad, uşaq hamısı töküldü kəndin qabağına, hamı məni qarşıladı, gəldim kəndə çatdım. Təsəvvür edirəm. Ondan sonra mən başladım kətdə, işlə məşğul oldum. Allah ömür versin sizə. Məni göndərdilər Yerevana, mexanizasiya məktəbinə. Mən getdim Yerevanda erməni dilini yaxşı bilirdim. Erməni dilində 6 ay oxudum. Ələ qiymətlərlə mənə qramat otağım var, indi də saxlayıram həmən qramat otağı. Gəldim kətdə işləməyə, mən yaxşı... Məşid ayı, neçə övladın var? Neçə oğul uşaq var? Nə qədərdir? Mənim? Hə? Mənim 4 oğlum var, 3 qızım. Ay maşallah, nəvə nəticə neçədir? O nəvə nəticənin sayın... Say olsun. Arvat siyah eləmişdi, yazmışdı. O da mənim savadım yoxdur, həmişə saxlamışdı özündə. 30-40 var? Rəhmətə gedəndə o siyahını özünlə apardı. Ay Allah, ay Allah. İndi hələ saymamsan. 30-40 olar yəqin. Nə bilim, deməzlər onu. Yaxşı, gözləyər. Gözləyər. Evdə yəqin səni bir axsaqqal olaraq hamı sevir. Hamının başının tacısan. Necə baxır sənə? Kim baxır indi? Mənə gəlin baxır. Gəlin baxır. Gəlin baxır. Allah ona ömür versin. Yaxşı baxır. Özdə yaxşı baxır. Mən irad, çünki elə öz qohumumuzdandır o. Yad adam deyil. Yad olsaydı baxmaz. Mən gəlinimdən razıyam. Gəlinin bugün ad günüdür deyəsən. Hə, onun da bugün adı. Adı nədir gəlinin? Gəlinin nədə adı? Səfurə. Səfurədir. Səfurəni təbrik eləyək də buradan. Səfurə xanım, sizin ad gününüzü təbrik eləyirəm. Hədi. Lider televizyonundan təbrik eləyirəm. Uzun ömür balaların sağlığına. Məşid ay, öpəcəm ey səni. Oyan bu yanı yoxdur. Ekranlara ayrılaq. Bugün 35 saylı Şaroyev adına musiqi məktəbinin tələbələri, müstəqil Azərbaycanın qurucusu, elinə, obasına bağlı ümumilli liderimiz Ulu Öndər Heydər Əliyevin anadan olmasının 95 illiyinə həsr olunmuş konsert proqramı ilə bizim bağçamızda
iştirak edirlər. Mən tədbirdə iştirak edən bütün uşaqlara çıxışlarında müvəffəqiyyətlər, uğurlar arzu edirəm. Tədbirdə bu gözəl bağçada keçirilənimizə çox şadım. Mən qeyd etmək istəyirəm ki, Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsinin nəzdində olan bütün musiqi məktəbləri belə tədbirləri mütədadim olaraq keçiririk. Bizim məqsədimiz balaca balalarımızı gözəl alətlər ifa etməyə yiyələndirmək və bugünkü konsertimiz bütün alətləri göstərməyə çalışmışıq. Ulu Öndər Heydər Əliyevin 95 illiyinə həsr edirik. Georgiyeviç adına 35 nömrəli Şaroyev Musiqi Məktəbinin kollektivi olaraq Buta Uşaq Bağçasındayıq. Bu günlərin bizim Musiqi Məktəbin bütün şöbələr üzrə, ixtisaslar üzrə alətlərini nümayiş elətdirdik və bağça uşaqları tərəfindən çox maraqla qarşılandı. Bugünkü tədbirimizi biz Ulu Öndər Heydər Əliyevin 95 illiyinə həsr etmişik və ümidvar ki, belə tədbirlərimiz davamlı olar. Şaroyev adına musiqi məktəbinin şagirdi.
şagirdləri bugün bağçamızda çox böyük və möhtəşəm bir konsertlə öz çıxışlarını etdilər. Mən əminəm ki, gələcəkdə bizim bu cür konsertlərimiz mütəmadi şəkil alacaq, davamlı olacaqdır. Buta bağçanın körpələrini və 35 saylı məktəbin şagirdlərini alqışlayaq. Bu günlərdə ulu öndərimiz Heydər Əliyevin 95 illiyi ilə bağlı Azərbaycanımızın müxtəlif yerlərində, müxtəlif müəssisələrdə çox gözəl tədbirlər həyata keçirilir. Amma mənə elə gəlir ki, ən gözəl tədbir məhz uşaq bağçasındadır, körpələr evindədir. Körpələrin, uşaqların vətənə olan, torpağa olan sevgisi məhz elə bundan başlayır. Təşəkkürümü bildirirəm Günay xanım sizə. Çox gözəl təşkil eləmişsiniz, minnətdaram sizə. Və onu qeyd edim ki, əziz tamaşaçılarımız, məhz elə Ulu Öndərin 95 illik yubileyi ilə bağlı sabah Abşeron Olimpiya İdman Kompleksində saat 3 tamamda Azərbaycan Respublikası Şəhid Əlil və Veteranlar Birliyinin təsisçisi Qarabağ qazisi Rövşən Quliyevin təşəbbüsü ilə Azərbaycanda ilk dəfə olaraq fiziki cəhətdən məhdud hərbiçi əlillərdən ibarət Qarabağ qaziləri futbol komandası oynayacaqlar Gürcüstan komandası ilə bərabər. Və bu haqda mən istəyərdim ki, bizim polkovnik leytenant İlmar müəllim də danışsın. Buyurun. Söz verdiyiniz üçün sağ olun. Bu komandanın yaranması haqqında komandanın təsisçisi Rövşən Quliyev dedi ki, biz bunu yaratmalıyıq, yaratdıq. Lakin çalışacağım ki, çıxışımı Nəşid ayə qulağa asaraq ümmi liderin bir sözü yadıma düşdü. Siz hər biriniz burada oturduz və Nəşid ayı danışdıqca fəxr elədiniz və işte bütün Azərbaycan və liderin vasitəsilə dünyaya yayımlanan bütün Azərbaycanlılar və İtalyanlar belə fəxr elədi Nəşid ayı ilə. Görün, ümmi lider nə qədər böyük bir duhadır ki, o deyir, mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Məhz bu devizlə bizim Azərbaycan Respublikası Şəhid və Əli Birliyi, İctimai Birliyi öz ana xəttini qurub. Ümmi liderin böyük vətən müharibəsi ərəfəsində gördüyü sovetlərin çətinliklərindən Azərbaycanı sığortaladı. Necə? İqtisadiyyatı ilə, neft sənayesinin inkişafı ilə, burada hərbi zavodların açılması ilə, hərbi zabit ehtiyatının yaradılması ilə açılan məktəblər. Görün, 100 illik demirəm, bəlkə də bir min illik bir uzaq görənlikdir. Hər dəfə biz ictimai birlik olaraq gənclərlə bu işi apardıqca otururuq. Sokratın bir sözü var. Deyir, dialektika ilə həqiqətlər üzə çıxır. Doğrudur. Bugünkü dialektikada yenə də özümüzə həqiqətlər üzə çıxartdıq. Yəni, haşiyədən çıxıb bir misal çəkmək istəyirəm. Ümmi liderin siyasi kursu və İlham Əliyevin apardığı siyasətin mahiyyətini başa düşəcək dildə demək istəyirəm. Peyğəmbərlərdən ən yaxın peyğəmbər Allaha Musa peyğəmbər olur. Bir gün Allaha buyurur ki, siz mənə deyirlər ki, Allah yatmır, dincəlmir. Bəs necə olar bilər ki, sənin Allahın daim hər şeyi nəzarətdə saxlayır? Deyir, onda sən iki qab su götür, qabda. Tut əlində. Nə qədər saxlaya bilirsənsə, saxla. Bir gün, iki gün, üç gün mürcü tutur, su dağılır. Məhz ümmi liderimiz Heydər Əliyevin qoyduğu kurs elə bir kursdur ki, Azərbaycan bugünkü mövqeyində o kursdan bir addım nə sağa, nə sola gedə bilməz. Olmaz. Ancaq bu kursdan biz gələcəyə gedəcəyik. Gələcəyə getmək nə deməkdir? Bizim başımıza gələn, bir Fəxriyyə xanım da dedi, o bir elmə araşdırmadı, professorımız da dedi, bir elmə araşdırmadı, rəqəmlər artdı. Mən də istəyərdim bir şeydim. Nəşi daha veteranımız, o Azərbaycan Sovet SSR-i pasportu ilə getməyib döyüşə. 600 min gedən sırf Azərbaycanlı SSR-i yazılan qırmızı pasportla gedib. Qərbi Azərbaycanda, mən ora Ermənistan SSR-i deyəndə hisslənirəm. Qərbi Azərbaycanda daimi torpaqlarımız. Bunu Ali Başkomandan strateji hədəf göstərib ki, biz hətta
əbədi əzəli torpaqlarımıza gedəcəyik. Orada olan azərbaycanlılar döyüş nən azərbaycanlılar. Bu 600 min içində yoxdur. Bu həqiqətdir. Ermənistandan gedənlər. Bəli, onlar 600 min içində yoxdur. Bəli, Ermənistan SSR-dən gedən yoxdur. Bəli, doğru deyir. Qacarlar tayfası, Qacarlar nəsli Dərbənddədir. Bəli. Oradan gedənlər Azərbaycanın siyasında yoxdur. Yəni, mən sizə deyərdim ki, çox tarixi faktlara gedərəm. Siyahı artır. Milyonla, 1.200.000-ə qədər vaxt qısadır, mən istəmirəm, bizim çıxış yolumuzdur. Gənclərimizə çatdırmaq istəyirəm, dövlətimizin apardığı xətti, gələcəyimizi qurmaq üçün. Onun üçün biz bütün, Biyak Fərhiyyə xanım da dedi ki, biz nə qədər bu təbliğatı aparsaq belə azdır. Gördünüz, dünən o cümləni bizim ictimai birlik də dedi, bu təbliğat aparılmalıdır. Bir də Fərhiyyə xanım dedi, siz də dediniz, xanımlar əsas bizim döyüşçülərin arxasında duran insanlardır. Baxın, veteran deyir, anam qarşıma gəldi. Bəli. Bu birinci müharibə, dünya savaşında da, ikinci dünya savaşında da, Qarabağ savaşında da döyüşən qüvvənin arxasında bir qadın durub, bir ana durub. Mən bugün buradan müraciət edirəm bütün analara, mübarizlər yetişdirin. Ali başkomandana mübarizlər lazımdır. Mübarizlər yetişdirin ki, biz qələbəmizi əbəd edək. Sonra, daha sonra qeyd etmək istəyirəm ki, Nurana xanım, mən sizin apardığınız, dünənki verilişinizdə olduğum, apardığınız bu yol sırf vətənpərvərliyə xidmət edən bir yoldur. Və İctimai Birliyi adından, Təhsil Rövşən Quliyev adından sizə, İctimai xadım olan Fəxriyə xanıma hədiyələr gətirmişdi. Təşəkkür. Və burada təklif olundu ki, bizim qəhrəmanımız var, hansı ki, siz də onu işlədi, əfsanəvi qəhrəmanımız. Biz onları təqdim edək və dünən Şuşanın işğalı ilə əlaqədar olaraq buradakı qızımız, bir oğlumuz, bir qızımız Şuşanı canlandırdı rəsim əsərlərində. Bəli, 158 salı məktəbin şagirdləri. Bəli, biz onlara söz verdik, insan gələk sözünü tutsun. Bu gün onların da fəxri fərmanlarını gətirmişsə təqdim edəcəyik. Və mən yenə deyirəm, gələcəyə addımlamağın yeganə yolu siyasi xəttimizi, tariximizi, rəhbərimizə olan sevgimizi, millətimizə olan sevgimizi saxlamalıyıq, qorumalıyıq və bu işdə bir an belə o misal çəkdim, bir an belə nə mürgüləmək, nə dayanmaq olar. İcazə verin, Rövşən müəllim Fəxriyyə xanıma təqdim eləsin. Məmuniyyətlə. Bura gəlin, zəhmət olmasa. Qeyd etmək istəyərdim ki, həmin diplomun üzərində ümumi liderin imzası. Bizim cəmiyyətin diplomudur, ağsaqqal. Niyə çəkmirsən ki, oradan? Niyə oturmursan ki? Alqışlarınızla. Cəmiyyətin adından Fəxriyyə xanım sizi təbrik edirəm. Təbriklər. Mən də təşəkkürümü bildirirəm ki, ona görə bax, bu gözəl bir bayram günündə, qələbə günü bayramı günündə bizim əfsanəvi qəhrəman mənşi dayı ilə bir yerdə mən bax, bu fəxri diploma layiq görmüşəm. Təşəkkürümü bildirirəm. Bu unudulmaz xatirə olacaq mənim yaddaşımda. Çox sağ olun. Sizin də ictimai birliyə uğurlar arzu edirəm. Ona görə ki, sizin də elə misiyavız, amalıvız, seçdiyiniz, ən əsas seçdiyiniz bax, bu möhtəşəm kəlam elə incisim, ən doğru yoldur. Çox sağ olun, təşəkkürümü bildirəm. Öz minnətlərimi bildirirəm, cəmiyyətin adından çox sağ olun Fəxriyyə xanım. Sağ olun, aqsaqqal. Allah həmişə sizin kimi aqsaqqalları bizlər gənclərin üstündə nəticə eləməsin. Sağ olun. Nurana xanım, o tələbələrin də fəxri fərmanlarını icazə verin, sizə təqdim eləyək. Təşəkkür edirəm. Və həmin şəkildə, bəli, qeyd eləyin. Dünən bizim proqramımızda 158 saylı məktəbin şagirdləri Fidan Bağırova və Murad Məmmətli. Bu uşaqların hərəsinin 11-12 yaşı vardı, aydın məsələdir ki, Şuşanı heç vaxt görməyiblər. Hətta mən soruşdum ki, bəlkə professor əsil kök Şuşadandır. Dedilər, yox, əsil kök də oradan deyil. Amma uşaqların, o deyir, damarından axan qan.
Şuşa odur, Xankəndi odur, Qarabağ odur. Qarabağın Şuşanın rəsimlərini çəkib gətirmişlər. Təşəkkür edirəm. Minnətdaram. Bu fəxri fərmanların hər ikisini 158 saylı məktəbə çatdıracaq. Və 158 saylı məktəbin direktoruna Mehriban xanıma təşəkkürümü bildirirəm. Alqışlayın. Belə, mənim əzizlərim, bizim vətənpərvərlər.az xəbər portalının bilirsiniz ki, neçə müddətdir Səyyad müəllimlə bərabər məhz vətənpərvərlik mövzusunda bizə rubrika təqdim edirlər. Bu rubrika vasitəsilə biz milli qəhrəmanlarımızı, şəhidlərimizi, vətənimiz, yurdumuz yolunda canından keçən qəhrəman igid oğullarımızı, eyni zamanda Respublikamızın çox dəyərli ziyalıları haqqında ətraflı məlumatlar əldə edirik. Bax, bu işinə görə bu sayta, məhz bu xəbər portalına, vətənpərvərlər.az xəbər portalına dərin təşəkkürümü bildirirəm. Bu dəfə də bizim üçün bir sujet hazırlayıblar. Gəlin, birlikdə izləyək. Biz indi Bakı şəhərində fəaliyyət göstərən Şuşa şəhər bir saylı tam orta məktəbin qonağıyıq. Onu da nəzərinizə çatdırım ki, bu məktəbin 188 il tarixi var. Düz 1830-cu ildə Şuşada 4 sinifli bir məktəb fəaliyyətə başladı. Bugün o məktəb tam 11 illik məktəb kimi fəaliyyətdədir. Şuşa Azərbaycanın zünkar bir köşəsi, əvəz olunmaz bir köşəsidir. Şuşa haqqında çox danışmaq olar. Şuşa